Dərbəra 10 diqqətimizi cəlb edən və yenə bizi qıcıqlandıran yaramaz bir açıqlama var. İz azdıran Salavyovun Bakıya qarşı terror təxribatı Moskva hara baxır? Moskvanın danışan dillərindən olan Salavyov niyə Bakıya qarşı aramsız olaraq yalan maşınını işə salıb, dəyərlilər izləyicilər. Krokus City Hall-da dəhşətli terror aktı Rusiyanın dost və düşmənlərinin təkcə sərhədlərindən kənarda yox, öz daxilində də olduğunu ortaya çıxardı lədə Rusiyə efirlərinin dırnaq arasındakı ideoloq kimi təqdim edilən Vladimir Solovyov kimi təhribatçıların simasında rus xalqı bu haqqda düşünməlidir. Solovyov terror aktında şübhəli bilinən şəxslərin hansınınsa soyadında güya oğlu sözünün olduğuna istinad edərək onun Azərbaycanlı olması ehtimalını irəli sürür və baş verən terrorla Azərbaycan arasındakı əlaqələrin olmasına eyham vurur. Baş verən terrorun izinin axtarışı yaxud belə axtarışlar zamanı yol verilməsi mümkün olan yanlış deyil, çünki iddianı irəli sürən başqası yox, məhz Salavyovdur və bu amil də məsələnin Azərbaycanı həm də Rusiyanın özünə qarşı təxribat məqsədi daşıdığını deməyə əsas verir. Bu avtomatik olaraq suallarda yaranır. Belə iddialarla ictimai rəyi çaşdırmağa çalışan Salavyov terror aktı ilə bağlı istintaqın gedişinə təsir etməyə, izi teraktın sifarişçilərində yayındırmağa mı çalışır? İki İs Salavyov belə həssas məqamda Azərbaycanlara hədəf göstərməklə Moskva-Bakı münasibətlərini niyə baltalamağa çalışır? Ona bu sifarişi kimlər verir? Terror aktı ilə bağlı istintağın yetdiyi birbağ hansı uydurma izə istinad edərək Azərbaycanlara hədəf göstərmək isə ilk növbədə ictimai rəyi çaşdırmaq və istintağın gedişinə təsir etmək məqsədi daşıyır. İstisna edilməməlidir ki, Salavyov konkret olaraq izazdırır və ə, demək diqqəti terrorun arxasındakı həqiqətlərdən oyundurmağa çalışır. Bununla yanaşı Azərbaycanların hədəf göstərilməsi belə bir həssas məqamda Rusiya-Azərbaycan münasibətlərini pozmağa hesablanmış addımdır və sir deyil ki, bunu Rusiyadakı erməni diasporası lobbisi sifariş verib. Solavyovun Rusiyadakı erməni aliqarqların əlində oyuncaq olduğunu düşünmək, demək yumşaq desək, onların ağzı kimi çıxış etdiyini nəzərə alanda da buna ciddi bir əminlik yaranır, dəyərli izləyicilər. Azərbaycana qarşı informasiya təxribatının məqsədlər arasında təkçi az baycanların hədəfə alınması, Bakı-Moskva xəttində çatların yaranması yox, həm də ermənilərin qorunması yer alır. Buna səbəb terror aktında erməni izinin olmasına dair məlumatların yayılması ola bilər. Rusiyalı jurnalist Alek Kaşin Krokus City Hall-dakı terror aktının ermənilər tərəfindən törədilə biləcəyi fikrini irəli sürür. Rusiya mediasında terrorçuların hücum zamanı erməni dilində söyüşlər söydüyü haqqında da informasiya yayılır. Görünür ki, erməni liqarxlar bu informasiyaları arxa plana keçirmək və diqqət də Ermənlərdən yayım yayındırmaq məqsədi ilə Salavyova Azərbaycanların hədəf göstərilməsi tapşırığını verib və sonuncu həmişə gördüyü işi növbəti dəfə həvəslə id demək icra edib, həyata keçirib. Bu isə demək bizim bu istiqamətdə aparacağımız təbii ki mübarizəni, yəni bu yalan maşinasını söndürmək üçün görəcəyimiz işləri də intensivləşdirir, dəyərli izləyicilər.